Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, 77 nömrəli marşrutun son dayanacağında yeni satışa çıxmış bir mənzil təqdim edirəm sizlərə. Olduğumuz isə mənzilimizin qonaq otağıdır. Mənzilimiz 17 mərtəbə binanın 5-ci mərtəbəsində yerləşir. Bura isə mənzilimizin mətbəx hissəsidir. Mənzilimizin ümumi sahəsi 78 kvadratdır. Kupçaldır, dövlət ipotekasına tam yararlıdır. İpotekası təsdiq olunmuş müştərilər müraciət edə bilərlər. Mənzilimizdə qaz, su, işıq daimidir. İstilik sistemi kombidir. Bura mənzilimizin yataq otağıdır. Mənzilimizdə iki ayrı-ayrı hamam otağı və sanitar qovşağı mövcuddur. Bura hamam otağımız. Mənzilimizin start qiyməti 170 min manatdır. Real alıcılara endirim olunacaq. Bura isə mənzilimizin sanitar qovşağıdır. Açar bizdədir. İstənilən vaxt mənzilə baxış keçirmək mümkündür. Sağ olun, salamat qalın.